Şamaxı rayonunun Məlhəm kəndi ərazisində xalqımızın sevimli şairləri, mütəfəkkirləri olan İmadəddin Nəsimi, Əfsələddin Xaqani, Seyid Əzim Şirvani, Məhəmməd Hadi, eləcə də digərlərinin rəsimləri yol kənarındakı divarları bəzəyir. Bu təşəbbüs həmin əraziyə yolu düşən hər kəs tərəfindən maraqla qarşılanır. Bura yerli ve xarici turistlerin en çok üst tuttukları Şamaxı Pirqulu yolunun Məlhəm kəndindən keçen ərazisidir. Rayon mərkəzindən bir qədər aralıda olan bu ərazinin füsünkar təbiəti dahi şairlerimizin rəsimləri ilə vəhdət təşkil edib. Divarlara həkk olunan dahi Azərbaycan ədiblərinin, yazıçılarının, görkəmli mütəfəkkirlərinin rəsimləri görənlərin marağına səbəb olub. İstər Şamaxınlar, istər Şamaxıya gələn qonaqlar, istər gələn turistlər buradan keçəndə doğrudan da bir keçmişi o dəqiqə xatırladır, keçmişi yadına düşür, bəli Şamaxı haqqında əsl təəssüratlarını bölüşürlər. Bəli Şamaxı doğrudan da necə fikirləşmiş ki, Şamaxı belə Şamaxı olur. Ona görə ki, bütün Şamaxın dahiləri, Şamaxının keçmiş ədibləri hamısı burada əks olunub. Hansı ki, onlar Şamaxı üçün çox əziyyətlər çəkdi. İndi bu şairlər, dünya şairləridir, bunlar Şamaxı şairləri deyil. Bunun üçün onların hər yerdə kitabları çap olunmuş şairlərdir. Dövlətimiz bütün tarixi şəxsiyyətlər, ədiblərimiz, şairlərimiz, yazıçılarımıza böyük qayğı göstərir. Məhz Şamaxının da Məlhəm kəndinin tarixi bir yerində belə bir deyək ki, lövhənin, belə bir rəsmin çəkilməsi təbii ki, hamımız üçün qürurludur və birinci növbədə dövlətimizin bu sahəyə, şairə, elmə, təhsilə, mədəniyyətə vermiş olduğu ən böyük tövhənin göstəricisidir. Yerli sakinlərin sözlərinə görə Şamaxıda doğulub boya başa çatan, yaşayıb yaradan dahi Azərbaycan şairlərinin rəsimlərinin Məlhəm kəndi ərazisində çəkilməsi təsadüfi deyil. Belə ki, Şamaxının Məlhəm kəndi Azərbaycanın ən qədim kəndlərindən biri olmaqla yanaşı, həm də elm ocağı kimi tanınır. Burada yetişən saysız alimlər, şairlər və elm adamları saymaqla bitməyəcək qədər çoxdur. Tarixdə Məlhəm Azərbaycana paytaxtlıq edən Şamaxının ən böyük elm ocaqlarından biri olub. Bilməz ki, Şamaxı haqqında, Məlhəm haqqında heç bir şəxsdə məlumat olmasın. Amma təbiidir ki, bu qədər dahi şəxsiyyətlərin Şamaxıda olmasını bəlkə kimsə bilməyə bilər. Amma buradan keçərkən onların rəsimlərini görür və Şamaxını bir daha Xaqaninin, Sabirin, Seyid Əzim Şirvaninin, Məhəmməd Hadinin vətəni olduğunu bilir. Təbii ki, bu da xalqımızda belə deyək, bir daha o maarifləndirmə sayəsində görülən ən böyük işlərdən biridir. Biz də Məlhəm sakini olaraq, Şamaxı sakini olaraq bundan qürurluyuq. Şamaxı rayon icra hakimiyyətinin təşəbbüsü ilə peşəkar rəssamların ortaya çıxardığı bu gözəllik görənləri valeh edir. Bu, həm də sözə, şairə, ədəbiyyata verilən dəyərin bariz nümunəsidir. Pərvanə Mustafayeva, Cavanşir Seyfəddinoğlu, Şamaxı.